Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aparıcı Zaur Baxşəliyevin ailəsində özel gün qeyd olunub. Bir az xəbər verir ki, aparıcının anasının, qardaşının və qardaşı qızının doğum günüdür. Bu barədə Zaur Instagram hesabında məlumat verib. O ailəsilə fotosunu paylaşıb. Aparıcı fotoya, Allah hər kəsin ailəsini qorusun. Bugün bizim evdə 4 nəfərin ad günüdür. Atam Allah cəmi ölənlərə rəhmət eləsin, anam Dilabər xanım, qardaşım Bəxtiyar, qardaşımın qızı Nərmin sözlərini qeyd edib.